Paytaxtda özgə malına qənim kəsilən şəxs saxlanıb, özdən nə az, nə çox 1 milyonluq özgə malına göz dikib. Olay Bakıda yaşanıb. Yasamal rayon polis dairəsi 28-ci polis bölməsinə avqustun 4-də rayon ərazisindəki mənzillərin birindən seyfi kəsməklə içərisində olan 1 milyon manat dəyərində qızıl zinət əşyalarının oğurlanması barədə müraciət daxil olub. Dərhal polis əməkdaşları tərəfindən müvafiq tədbirlər həyata keçirilib və oğurluğu törətməkdə şübhəli bilinən ev sahibinin tanışı Bakı şəhər sakini Rəhim qısa müddətdə müəyyən edilərək saxlanılıb. Ətrafında aparılan tədbirlərlə onun qeyd edilən qızıl zinət əşyalarını 75 min ABŞ dollarına Göyçə rayon sakini Salmanova satdığı müəyyən edilib. İstintaq tədbirləri davam etdirilir.